Bakının Xətai rayonunda tələbələr arasında dava düşüb. Hadisə Məhsədi küçəsi 5A ünvanda yerləşən 5 nömrəli peşə liseyi, daha dəqiq Bakı Dövlət Peşə Təhsil Mərkəzinin qarşısında qeydə alınıb. Burada, yəni 5 nömrəli peşə liseyində oxuyan Elmin Nəsrov, sözgedən təhsil ocağında oxuyan digər hələlik naməlum olan şəxslə məhz bu ərazidə dava edib. Dava nəticəsində o hər iki ayağından bıçaqlanıb, daha sonra isə onun bədən nahiyəsinə ümumilikdə 5 bıçaq zərbəsi vurulub. Peşə mərkəzinin 4-cü kurs tələbəsi 2005-ci il təvəllüdlü Nəsirov Elmir Ramiloğlu təhsil ocağının qarşısında hələlik naməlum olan şəxslə əlbəyaxa dava edib. Elminin qrup yoldaşlarının dediyinə görə naməlum şəxs xəncərlə əvvəlcə Elmirin hər iki ayağına zərbə vurub. Daha sonra bədəninin müxtəlif nahiyələrinə də xəsarət yetirib. Yaxınlıqda yerləşən bina sakinləri zərərçəkən şəxsi xəstəxanaya çatdırıb. Postalatda gəldi. Biz ək gəldik bura görək nə həngamədi, gəldik gördük ki və posta yaxşıb. Hələ biz bu qədər şey bildik, çox şey görmədik. Hadisə yerinə Xətai rayon polis idarəsinin əməkdaşları cəlb edilib. İstintaq araşdırmalarına başlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, paytaxtın Xətai rayonunda bir nəfərin kəsilmiş, deşilmiş xəsarətlərlə xəstəxanaya yerləşdirilməsi barədə polisə daxil olmuş məlumat üzrə araşdırma başlanılıb. Əməli törədən şəxsin və ya şəxslərin müəyyən olunması istiqamətində polis əməkdaşları tərəfindən tədbirlər görülür. Əlavə məlumat veriləcək. Xəsarət alan Elmir Nəsrov əvvəlcə Respublika Neyrocərrahiyyə Xəstəxanasına yerləşdirilib. Onun vəziyyəti ağır olduğundan yaralı Sabunçu Tibb Mərkəzinə hospitalizasiya edilib. Cərrahi əməliyyat olunub. Onun vəziyyəti qənaət bəxşdir. Nurlan Rafiqoğlu, Zamiq Aslanov, APA TV.